Əslində, mənim üçün çətin oldu, həm də maraqlıdır. Neçə ildir bu səhadəsiniz? 30 ilə yaxındır. Əsas fəaliyyətim bu peşəyə olan sevgi ilə bağlıdır. İstərdiniz mi övladınız kimi jurnalist olsun? Mən onlara o imkanı yaratmışam ki, özləri seçsinlər, özləri istəsinlər, amma seçdikləri sahədə rəssam olsun, müəllim olsun, jurnalist olsun, əgər olacaqsa peşəkar olsun. Turaq müəllim, sizi xoş gördük. Salam, xoş gördük sənin ay. Buyur əzim. Özünüzü tam ofisiyalara təqdim edin. Əslində, mənim üçün çətin oldu, həm də maraqlıdır. Mən heç vaxt belə müsahibədə olmamışam. Gəl, mən bir söz soruşum. Neçə yaşın var sən? Mənim 6. Ay, maşallah. Mənim də 44 yaşım var. Amma çətin olacaq mənə. Özümü təqdim edeyim. Tural Müseyibov, Cavanşıroğlu. Yəni, jurnalistika fəaliyyəti ilə məşğulam. Bu sahəni sevmişəm, gəlmişəm. Yəni, çox danışmaq olar, amma hər halda əsas fəaliyyətim bu peşəyə olan sevgi ilə bağlıdır. Heç nədə məni bundan ala bilməyib, yəni belə deyim. İstəmişəm bu sahədə çalışmağı. Və məncə, indi az-çox tanınırıq da, yəni müəyyən xidmətlər də eləyə bilmişik bu istiqamətdə. Belə. Keçə suallara. Buyur, əzim. Neçə yaşınız var? 44 yaşım var. Yəni, bir qədər əvvəl qeyd elədiyim kimi. Məncə, 44 yaşa qədər də yəni, bu işdə nələrsə eləyə bilmişik. İndən sonradan da daha çox nələrsə eləmək istəyirik. Neçə ildir bu səhadəsiniz? 30 ilə yaxındır. Mən 97-ci ildən, belə deyim də, tam peşəkar sayıla bilməz. O vaxtı Sara televiziyası var idi, Sara TV deyirdilər. Orada başlamışam ilk fəaliyyətimə. Daha sonra Space Tele Radio kampaniyası, daha sonra Fövqəladə Hallar Nazirliyində mətbuat xidmətinin rəhbəri, dövlət qulluqçusu, dövlət qulluğu müşaviri ixtisas dərəcəm də var. Sonra Fövqəladə Hallar Nazirliyinin, demək, Müharibə Genel Mərkəzinin rəis müavini, Dövlət Dəniz Administrasiyası var idi, daha sonra Dövlət Dəniz Agentliyi oldu, Dövlət Dəniz Administrasiyasında mətbuat xidmətinin rəhbəri, özümü rəhbərliyə elədiyim Azpromedia şirkətində rəhbərliyi və Baku TV-də ictimai siyasi şöbənin rəhbəri. Daha sonra Xəbərlər Departamentinin rəhbəri və hazırda News 24 xəbər portalının və RTV internet televiziyasının rəhbəri olaraq fəaliyyət göstərirəm. Bu dönəmi əhatə eləyir, yəni bir 30 ilə yaxındır. Ən böyük uğurunuz nə olub? Ən böyük uğurum, yəni əgər jurnalist kimi fəaliyyətimi nəzərdə tutursansa, yəni mənim üçün uğurlu olan, bir çox məncə jurnalist həmkarlarım da məni dəstəkləyər ki, bizim sahənin adamları öz reportajını, öz məhsulunu efirdə görəndə, öz xəbərinin yayıldığını görəndə, öz xəbərini hazırlayıb izləyəndə ondan həzz alırlar. Amma mən hesab edirəm ki, jurnalist kimi mənim həyatıma qızıl hərflərlə yazılan, tam səmimi deyəcəm, az yaşımda, amma Azərbaycan Respublikasının prezidenti, ümumi liderimiz o zaman Heydər Əliyevin və eyni zamanda prezident Cənab İlham Əliyevin fəaliyyətini, səfərini, görüşlərini işıqlandıra bilmək olub. Məncə, mənim üçün ən böyük uğurlardan və birincilərindən sayıla bilər. İstərdiniz mi övladınız kimi jurnalist olsun? Hə, mənim kimi jurnalist olsun övladım. Belə bir fikrim, istəyim yoxdur əslində. Yəni, onları yönətmirəm mən. Yəni, o mütləq jurnalist olmalıdır və mən bunu arzulayıram. Yox, əgər jurnalist olacaqsa, peşəkar olmalıdır. Əgər peşəkar olacaqsa, olsun jurnalist. Səbəb? Yəni, istənilən sahədə çalışan adam, belə mən elə hesab edirəm ki, fərqi yoxdur. İstər müəllim, istər mühəndis və yaxud da prokuror, polis nəfəri və yaxud da polis rəisi, o çalışdığı peşənin peşəkarı olmalıdır. Məcbur deyil ki, məncə prokurorun oğlu prokuror olsun, polis rəisinin oğlu polis rəisi olsun və yaxud da müəllimin oğlu mütləq müəllim olmalıdır və yaxud da jurnalistin oğlu jurnalist olmalıdır. Mən azad seçim vermişəm övladlarıma. 3 uşağım var mənim, 3 övladım var. Böyük oğlum, ortancı qızım və kiçik oğlum. Və mən onlara o imkanı yaratmışam ki, özləri seçsinlər, özləri istəsinlər. Amma seçdikləri sahədə rəssam olsun, müəllim olsun, jurnalist olsun, əgər olacaqsa peşəkar olsun. Mən uşaqlara nə arz edərdiniz? Sənin kimi uşaqlara, yoxsa ümumiyyətlə uşaqlara? Mənim kimi. Sənin kimi. Mən ümumiyyətlə uşaqlara xoşbəxtlik arzu edirəm və
əsas etibarı ilə də Azərbaycan uşaqlarına, Azərbaycanda yaşayan övladlarımıza, hamısına sabit, sağlam, xoşbəxt bir ömür sürmələrini arzu edirəm. Bir də istəyirəm ki, nə arzuları varsa, bax, o arzularına çatsınlar. Sizi qonaq kimi görmək xoş oldu. Elə mənim üçün də xoş oldu və maraqlı oldu.